Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev, birinci xanım Mehriban Əliyeva, İtaliya Respublikasının Prezidenti Sergio Mattarella və qızı Laura Mattarella konserti izlədilər. Konsert proqramında Azərbaycan Dövlət Kamera Orkestri çıxış etdi. Ziyafətdən əvvəl qarşılıqlı hədiyələr təqdim olundu. Azərbaycan və İtaliya rəsmi nümayəndə heyətlərinin üzvləri dövlət başçıları İlham Əliyevə və Sergio Mattarellaya, Azərbaycanın birinci xanımı Mehriban Əliyevaya və İtaliya prezidentinin qızı Laura Mattarellaya təqdim olundular. Sonra dövlət başçıları ziyafətdə çıxış etdilər. Senyor prezident, cənab prezident, primo viceprezident, xanım birinci viceprezident, signore e signori, hökumət nümayəndələri, xanımlar və cənablar, dərin hörmət hissi ilə sizə və xanımınıza İtaliya xoş gəlmisiniz demək istərdim. Azərbaycan prezidentinin İtaliyaya ilk dövlət səfəri münasibəti ilə sizi müşayiət edən nümayəndə heyəti ilə birlikdə qəbul etməkdən çox məmnunam. Cənab prezident, ölkələrimiz arasında əlaqələrin inkişaf perspektivləri geniş və dərin panoramaya malikdir ki, sizin tarixi əhəmiyyətli dövlət səfərinizdə əminəm ki, bunu daha da gücləndirib, strateji sektorlarda əməkdaşlığı inkişaf etdirərək, Bakı və Roma arasında dostluğun təşviqinə töhfə verəcək. Sizə, xanımınıza və sizi müşayiət edən nümayəndə heyətinə bir daha xoş gəlmisiniz deyirəm. Hörmətli cənab prezident, hörmətli xanım Laura Mattarella, hörmətli xanımlar və cənablar. İlk növbədə məni İtaliya dövlət səfərinə dəvət etdiyinizə, eləcə də mənə və nümayəndə heyətinə göstərdiyiniz qonaqpərvərliyə görə cənab prezident, sizə minnətdarlığımı bildirirəm. Azərbaycan və İtaliya arasında əlaqələrin zəngin tarixi vardır. Ən azı 30 min ildən artıq yaşı olan petroqliflərin yerləşdiyi və UNESCO-nun ümumdünya irs siyahısına daxil olunmuş Qobustan dövlət tarixi qoruğu ərazisindəki qayalar üzərində Roma imperiyası legionlarının bizim eradan əvvəl 1-ci əsrə aid latınca yazıları vardır. Bu yazılar Roma imperiyası legionlarının Azərbaycan ərazisində olduğunu sübut edir. İtalyan səyyahı Marco Polo öz əsərlərində Azərbaycandan bəhs etmişdir. 15-ci əsrdə Azərbaycan Ağqoyunlu dövləti ilə Venesiya Respublikası arasında siyasi diplomatik əlaqələr qurulmuşdur. 1469-1478-ci illərdə Venesiya Respublikasının Azərbaycanda səfirliyi fəaliyyət göstərmişdir. Həmin dövrdə Azərbaycanla Neapol Krallığı arasında təmaslar mövcud olmuşdur.
Müslüman aleminde ilk parlament respublikası olan 1918-20. Yıllarda mövcud olmuş Azerbaycan Halk Cumhuriyeti dövründe de Azerbaycan ve İtalya arasında diplomatik münasebetler yaratılmıştır. İtalya'nın Bakı'da diplomatik temsilciliği faaliyet göstermiştir. 1972. Yılda Azerbaycan'ın paytaxtı Bakı ve İtalya'nın Neapol şehirleri kardeşleşmiş elan edilmişler. Hazırda Azerbaycan ve İtalya arasında emektaşlık bütün sahalarda uğurla inkişaf edir. Cənab Prezident Sergio Mattarella'nın 2018. Yılda Azerbaycan'a resmi seferi əlaqələrimizin inkişafında mühüm tövbə olmuştur. Səfər zamanı Mehriban Əliyevanı ve məni İtalya'nın yüksek dövlət ordinleri ile təltif etməyinizi Azerbaycan ve İtalya arasında dostluğun inkişafına verdiğimiz tövbənin təzahürü kimi qiymətləndiririk. Cənab Prezident, bugün biz sizinle olduqca səmərəli görüş geçirdik. Bu görüşümüz zamanı müzakirə olunan məsələlər iki ölkə arasındakı münasibətlərin strateji mahiyyətini təsdiqləyir. Dövlət səfəri çərçivəsində 20-dən çox sənədin imzalanması nəzərdə tutulur. Onların sırasında Azərbaycan və İtaliya arasında çox ölçülü strateji tərəfdaşlığın gücləndirilməsinə dair birgə bəyannaməni xüsusi olaraq qeyd etmək istərdim. Bu sənəd münasibətlərimizi daha yüksək səviyyə qaldıracaqdır. Çox ölçülü strateji tərəfdaşlığın gücləndirilməsinə dair birgə bəyannamədə Azərbaycan və İtaliya bir-birlərinin müstəqilliyi, suverenliyi, ərazi bütövlüyü və beynəlxalq səviyyədə tanınmış sərhədlərinə dəstəyi bir daha təsdiqləyirlər. Sənəddə həmçinin Ermənistan-Azərbaycan Dağlı Qarabağ münaqişəsinin bu prinsiplər əsasında həlli ilə əlaqədar bir mənalı mövqe əks olunub. Bu prinsiplər BMT Təhlükəsizlik Şurasının Ermənistan-Azərbaycan Dağlı Qarabağ münaqişəsi ilə bağlı qəbul etdiyi və təcavüzkər Ermənistanın qoşunlarının Azərbaycanın bütün işğal olunmuş torpaqlarından çıxarılmasını tələb edən qətnamələri ilə uzlaşır. Uzun illərdir ki, Ermənistan Azərbaycanın ərazilərini işğal etmiş, etnik təmizləmə aparmış, 1 milyondan artıq soydaşımız qaçqın və məcburi köçkün vəziyyətinə düşmüşdür. Münaqişə beynəlxalq hüququn norma və prinsiplərinə uyğun olaraq Azərbaycanın ərazi bütövlüyü çərçivəsində həll olunmalıdır. İqtisadi sahədə qarşılıqlı faydalı əməkdaşlığımız davamlı olaraq genişlənir, ticarət dövriyyəmiz yüksək səviyyədədir. İtaliya Azərbaycanın birinci ticarət və ixracat tərəfdaşıdır. 2019-cu ildə İtaliya ilə ümumi ticarət dövriyyəmiz 6 milyard dollardan artıq olmuşdur. İtaliyanın Cənubi Qafqaz ölkələri ilə ticarətinin 92% Azərbaycanın payına düşür. Uzun illər Azərbaycan İtaliya istehlakçılarını xam neftlə təchiz edir. İtaliyada istehlak olunan neftin 17% ölkəmizin payına düşür. Keçən il Azərbaycan İtaliyanın ən böyük xam neft təchizatçısı olub. Azərbaycanın təşəbbüsü ilə reallaşan və Avropanın ən böyük infrastruktur layihələrindən olan Cənub Qaz Dəhlizinin həyata keçirilməsində Azərbaycan İtaliya ilə sıx əməkdaşlıq edir. Cənub Qaz Dəhlizinin son segmenti olan TAP yekunlaşmaq üzrədir. Mədəniyyət sahəsində münasibətlərimiz uğurla inkişaf edir. 2012-ci ildə Romanın görkəmli Villa Borghese parkında dahi Azərbaycan şairi Nizami Gəncəvinin abidəsinin açılışı olmuşdur. Hal-hazırda Azərbaycan Dillər Universitetində İtalyan Dili Tərcüməsi İxtisası və İtalyan Dili Mərkəzi fəaliyyət göstərir. İtaliya Avropada Azərbaycanlı tələbələrin ali təhsil aldığı əsas ölkələrdən biridir. İtaliya qədim sivilizasiyanın beşiyidir. İtaliyan mədəniyyəti, incəsənəti, kino sənəti Azərbaycanda çox sevilir. Çoxlu sayda Azərbaycan vətəndaşı hər il İtaliya turistik səfərlər edir. Son 3 il ərzində İtaliyadan ölkəmizə gələn qonaqların səfər dinamikasında 40%-dən çox artım qeydə alınmışdır. Hörmətli cənab prezident və hörmətli xanım Laura Mattarella, ölkənizə və dost İtaliya xalqına əminəmanlıq, inkişaf və tərəqqi arzulayıram.